Qəribədir, biz böyük xalqıq, 50 milyonluq Azərbaycanıq deyəndə çoxlarının kürkünə birə düşür, yuxusu qaçır. Kərkükdən, Türkmən elindən, Təbrizdən, Borsaldan, Dərbənddən danışanda bizi düşmən obrazında görürlər. Amma biz hansısa xəyaldan və yaxud da yalan üzərində qurulan uydurma tarixdən danışmırıq. Biz adını çəkdiyim tarixi yurt yerlərimizdə indi də yaşayan soydaşlarımızın öz dili ilə danışırıq. Biz tarixdə mövcud olmuş böyük Azərbaycanın xəritəsini bu yolla gənclərimizə, gələcəyimizə göstərəndə narahat olurlar. Belələri içimizdə də yox deyil, amma fakt qarşısında hər kəsin dili qısadır. Bu dəfə isə sizə Qarabağdan başlayıb, Qarabağda bitən soydaşlarımızın uzun, ağrılı-acılı yolçuluğundan danışacağıq. Əslində bu yolçuluq hələ də davam edir. Bizim də yolumuz Qarabağadır. Əfqanistanın əyalətlərindən biri olan Qarabağa. İndi düşmən tapdağında olan Qarabağın şərəfinə adlandırılan bu əyalət elə Qarabağın taleyini yaşayır. Müharibə, təcavüz bu Qarabağı da yerlə yeksan edib, insanlarını didərgin salıb. Eyni adlı Türk torpağı bizə bir daha kimliyimizi yada saldı. Böyük Azərbaycanın xəritəsini siz də görün. Virtual da olsa orada Qarabağın ətirini soydaşlarımızın sorağını aldıq. Bu həftəki səyahətimiz Qarabağdır. Əfqanistanın Qəzdə vilayətinin tərkibində olan 19 əyalətdən biri olan Qarabağa. Bu torpaqlarla bizi təkcə Qarabağ toponimi bağlamır. Vaxtı ilə bir ölkənin, daha doğrusu imperiyanın tərkib hissəsi olmaqla eyni qanı daşıdığımız qandaşlarımızın yaşadığı yerdir burası. Dünyada türklərin yaşadığı bir çox ərazilərdə Qarabağ toponiminə rast gəlinir. Lakin Əfqanistan vilayətinin məhz bu cür adlandırması bilavasitə indiki Azərbaycanın ayrılmaz parçası olan Qarabağ və Qarabağlılarla bağlıdır. Üstəlik Əfqanistanın paytaxtı Kabil yaxınlığında da Qarabağ rayonu var. Bu məqamda qısa bir tarixi arayış yerinə düşər. Bu əyalətin bu cür adlandırılması Nadir Şahın yürüşləri zamanı buraya Qarabağda müxtəlif tayfaların köçürməsi ilə bağlıdır. Onsuz da Türk tayfalarının nəzarətində olan bu torpaqlar Nadir Şaha tabi olmaqdan imtina edirdilər. Lakin Nadirin 32 Cavanşir kəbirli ellərini və Qarabağdan digər tayfaları buraya köçürməsi ona burada etibarlı dayaq yaratdı. Öz doğma elini heç vaxt unutmayın, Qarabağlılar bu elin də adını Qarabağ qoydular. Nadir Şahın 1738-ci ildə Kabili tərk edərkən buraya qoyduğu ehtiyat əskərlərin nəvələri olduğu bildirilən Herat və Kabildə yaşayan Qızılbaş türkmənlərin bugünkü sayı 400 min nəfərdir. World Population adlı əsərə görə isə Əfqanistan türkmənlərinin sayı 300 min, Əfşar və Qızılbaş türklərinin sayı isə 355 mindir. 18-ci əsrin əvvəllərində Nadir Şahın Xorasandan gətirdiyi Əfşar türklərinin bugünkü sayılarının isə 10 min olduğu deyilməkdədir. Bu əhalinin 2500-ü Naxatçırı və Təpə kəndlərində yaşayır. Nadir Şah bölgədəki hakimiyyətini gücləndirmək üçün Azərbaycandan gətirdiyi türkləri Əfşar türklərinin arasına yerləşdirmişdi. Bu səbəblə Əfqanistanda yaşayan Əfşar türklərinin də danışığı Azərbaycan türkçəsinə olduqca yaxındır. Orada mən bir günədim canlı şahid kimi 83-85-ci illərdə hərbi xidmətdə olarkən Əfqanistan Respublikasında biz onda bizə dedilər beynəlmiləlik borc, beynəlmiləlçilik borcumuzu yerinə yetiririk. Düzdür, sonralar başqa cür dəyərləndirildi. Orada deməli Kabil şəhəri ətrafında, eyni zamanda Qəndahar bölgəsində özlərini Qızılbaş, bəzən də Əfşar adlandıran çox sayılı bizim soydaşlarımız var. Və təbii ki, o zaman mən bir əsgər kimi o qədər dərindən maraqlanmırdım. Lakin sonradan bir etnokrat kimi, yəni Sankt-Peterburqda təhsil alarkən, orada bizimkilərin, yəni bizimkilər deməyə tam haqqımız var. Niyə? Çünki Əfqanistanda bir çox türk xalqları yaşayır. Məsələn, özbəklər var, türkmənlər var, hətta uyğurlar var, sonra dillərini itirmiş Xəzəri etkilər, onlar var. Əfşar türkləri elə bil ki, sanki biraz onlardan ayrı yaşayırlar və dediyim kimi özlərinə Qızılbaş deyirlər. Oradakı türklərin dilində, adət-ənələrində, əsatirlərində, bir sözlə mənəvi həyatlarında insani ruhların təzahürünü analiz etsək, oradakı qızılbaşların etnik və mədəni mənsubiyyəti ilə əlaqədar şuuri və qeyri-şuuri səviyyədə təzahür edən azərbaycanlığı sezmək olar. El arasında insanların etnik-mədəni mənsubiyyəti ilə psixologiyası arasında əlaqəni təzahür edən bir deyim var. Qan çəkir. Orada yaşayan qızılbaşların bizlərə qanlarının çəkməsinin səbəbi də məhz budur. Və sonradan məsələn, mən bu tədqiqat obyekti olandan sonra bu sahə,
həm oradakı toponimlərlə maraqlandı. Sən orada Qarabağlı, Qarabağla bağlı xeyli toponimlər var. Hətta Qarabağlı kəndi də var. Ondan sonra Borçaldan gedən tayfaların adlarını saxlayırlar orada. Və danışıq dillərinə gəlincə, mən belə deyərdim ki, indiki bu saat Azərbaycanın Aran-Muğan bölgələrində hansı ləhcədə danışılırsa, Qarabağda hansı ləhcə ilə danışılırsa, o ləhcələr də olduğu kimi saxlanılır. Məşətlərinə gəlincə, necə ki, vaxtı ilə, məsələn, bizim tərəkəmə əhalisi yayda, yayla, xışda, xışda olduğu kimi orada da qalır, dil olduğu kimi qalır, itası məktəb səviyyəsində deyil. Və ən qəribəsi nədir? Ən böyük yandıları Nadirin görür haqqıdır. Və maraqlananda məlum olur ki, bunlar Nadir Şahın görür haqqıdır içində. Və soruşanda ki, siz bura niyə gəlmişsiniz? Çox təəssüf ki, belə deyək də, bizim dərsliklərdə əks olunan konsepsiyanın tam əksini deyirlər. Deyirlər ki, Nadir Şah bizi bura Azərbaycanı qorumaq üçün yerləşdirir. Yəni, adamlar elə təsəvvürlər ki, onların Qəndahardan arxasındakı ərazilər hələ də Azərbaycan əraziləri olaraq qalır. Baxmayaraq ki, bizim dərsliklərdə bəzən Nadiri İran hökumdarı ilan edirlər, İran Şahı hökumdarı ilan edirlər. Lakin onlar Nadiri bir əfşar Türk imperatoru kimi tanıdırlar. Və yenə təəssüf ki, deyirlər ki, ki, onlar ora sürgün olunur. Hər halda sürgün olunan insan, onu sürgün edən insanın görünə and içmək. Yəni, faktiki olaraq həmən tayfalar sərhədləri qorumaq üçün göndərilmiş əskərlər idilər. Hazırda çox çətin bir şəraitdə yaşayan qandaşlarımız digər türk tayfaları kimi asimilasiyaya məruz qalmaqdadırlar. Təhsilin olmaması dilin məhəlli dairədə sükunətdə qalmasına, inkişaf etməməsinə səbəb olur. Adətən bilər ki, məktəbə gedilməyəndə, məktəb olmayanda, yəni Əfqanistanın günü bu saatda məlumdur, 79-dan başlayan Sovet təcavüzü, indi isə NATO təcavüzü faktiki o ərazidə hökm sürür. Məktəb olmadığına görə bu dil məişət səviyyəsində saxlanılır. İnan məktəbə gitmədiysə, oqib bir zat olacaq. Son bundan sonra dərk etdik ki, oxumadan başqa heç bir yolumuz yox. Ta ki, bir zat bilməsək, ta ki, yetişməsək oxu tərəfdən haq alma imkanımız olmadığını. Onun üçün biz birdən birə həmə mərdimə də mən dərk etdik. Ben Türkçe yazmayı 92-ci sənədə öyrəndim. Büyük ecdadımı ondan sonra öyrəndim. Ondan maalesef bizim Afganistan'da da biz nereden geldiğimizi, bizim tarihimizi bilmeyen maalesef çoktur. Bunların hepsinin yani hem kültürümüzü, hem kimliğimizi, hem kişiliğimizi, hem dinimizi, her şeyimizi korumanın tek çözümü bilim diye düşünüyorum. Gel berberi, bunlar bahari, kızıl yaşlı giyinip sen kimin yari. Bu insanlar danışığı ilə, davranışı ilə, düşünmə tərzi ilə, məişəti ilə, yeməyi, içməyi, təndiri ilə, xalçası ilə, üzərlik yandırması, ağacı əski bağlaması, başına nənələrimizin başında gördüyümüz çalmaları örtməsi ilə təpədən dırnağa kimi azərbaycanlıdırlar. Ən əsası 90-cı illərdə Qarabağa təcavüz olunduğunu eşidər-eşitməz, Sovet ordusunun tərkibində onlara güllə atmağımıza rəğmən, Qarabağdan Qarabağa könüllü olaraq 300 nəfəri göndərən, Qarabağda 10 şəhid verən Qarabağlılardır. Sözün əsl mənasında və hər iki mənasında Qarabağlı. Ona görə həm o Nadirin yadigarı kimi həmən oradakı o qızılbaş əfşarları təbii ki, tədqiq eləmək lazımdır. İmkan düşdükcə hətta onların içərisinə getmək lazımdır. Onlar da hiss eləsinlər ki, onlarla maraqlanan var. Əgər adamlar özlərini Azərbaycanın qoruyucuları sayırlarsa, Azərbaycan onlarla maraqlanmalıdır. Aristar Vediyev, həftə sonu üçün.